işdən çıxarılan İsmayıllı rayonun prokuroru Ülvi Abbasov həbs edilib. APA-nın məlumatına görə bir neçə gün əvvəl yol verdiyi ciddi nöqsanlarla əlaqədar vəzifədən azad edilən İsmayıllı rayonun prokuroru Ülvi Abbasov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov APA-ya faktı təsdiqləyib. Qeyd edək ki, baş prokurorluq ötən gün İsmayıllı rayon prokuroru Ülvi Abbasovun tutduğu vəzifədən azad edilməsi, onun böyük köməkçisi Faiq Quliyevin isə həbs edilməsi barədə məlumat yayıb. Həmin məlumatda qeyd olunur ki, İsmayıllı rayon prokurorunun böyük köməkçisi Faiq Quliyevin qanunsuz əməlləri barədə daxil olmuş vətəndaş müraciəti əsasında baş prokurorluq yanında Korrupsiyaya qarşı mübarizə idarəsində araşdırma aparılıb. Araşdırma zamanı Faiq Quliyevin xidmətə səlahiyyətlərinin icrası ilə əlaqədar olaraq İsmayıllı tikinti 27 ASEC-nin idarə heyətinin sədri Azad Əliyevdən sonuncuya məxsus qum çınlı karxanasının fəaliyyəti ilə bağlı aparılmış araşdırmanın nəticəsi barəsində cinayət işinin başlanmaması üçün 14 iyul 2018-ci tarixində İsmayıllı rayon prokurorluğunun inzibati binasında küllü miqdarda pul vəsaitini rüşvət kimi şəxsən Azad Əliyevin almasına əsaslı şübhələr müəyyən edildiyinə görə baş prokurorluq tərəfindən Faiq Quliyev barəsində Cinayət Məcəlləsinin 311.3-cü maddəsi ilə cinayət işi başlanıb.